vaxtınız xeyir, hörmətli tamaşaçılar. Azərbaycan televiziyasında xəbərlərin vaxtıdır. Studiyada mən sizinlə Leyla Cavadlı. Ən son və dəqiq məlumatları sizə çatdıracağıq. Lakin əvvəlcə anonslar. Xaricdə yaşayan azərbaycanlı alimlər paytaxt Bakıya toplaşdı. Elm adamlarının 3 gün davam edəcək forumunda hansı məsələlər müzakirə olunub? Fərhad Laras TV xəbərdə. Dağlıq Qarabağın vəzifəli şəxsləri termini artıq yoxdur. Ermənistan parlamentinin sədri Ermənistan Dağlıq Qarabağ parlamentlər arası komissiyasının buraxıldığını bəyan etdi. Ermənistan demoqrafik böhranla üz-üzə. Yaxın 10 ildə 800 mindən çox vətəndaş ölkəni bir dəfəlik tərk edəcək. İsrail Suriyanın Həma əyalətinə hava zərbələri endirdi. 14 nəfər həlak oldu, çox sayda yaralı var. Bugündən Formula 1 yarışları ilə əlaqədar bəzi yollar bağlandı. Mərkəz istiqamətində marşrutların hərəkət sxemində dəyişiklik edildi. Astanada 5-ci Ümumdünya köçəri oyunları davam edir. Azərbaycan təmsilçilərini də bir araya gətirən etno yarışının bugünü barədə birbaşa bağlantımızdan biləcəksiniz. İndi isə daha ətraflı. Azərbaycanda yaşıl iqtisadiyyatın inkişafı, yaşıl layihələrin icrası həm də ekoloji təhlükəsizliyin qorunmasına hesablanıb. Bu məqsədlə Bakıda yaşıl iqtisadiyyatda kiçik və orta biznesin rolu mövzusunda konferans işə başlayıb. Tədbirdə KOBların iqlim dəyişikləri ilə mübarizəyə yaşıl iqtisadiyyata keçidə verə biləcəkləri töhfələr müzakirə olunur. Daha ətraflı əməkdaşımız Röya Qarabağlı bizimlə birbaşa bağlantıda bizə məlumat verəcək. Buyurun Röya, eşidirik sizi. Bəli, Leyla, iqlim dəyişikliyi ilə mübarizə çərçivəsində ölkəmiz müxtəlif istiqamətlərdə mübarizə aparmaqdadır ki, məhz bu dəyişimlərin həmçinin iqtisadiyyatda da rolu müzakirə edilməkdədir. Hazırda isə memorandum imzalanır. Kiçik və orta biznes subyektlərinin məhz yaşıl enerjiyə keçidi istiqamətində töhfələri olacaqdır ki, məhz yaşıl enerji iqlim dəyişiklikləri ilə mübarizə çərçivəsində əsas istiqamət və prioritetlərdən biri hesab olunmaqdadır. Bəli, hazırda bununla bağlı memorandum imzalandı Səudiyyə Ərəbistanı ilə, eyni zamanda müxtəlif tərəfdaşlarla. Diqqətinizə çatdırım ki, açılış mərasimində KOBların ümumidaxili məhsulun artmasında, iş yerlərinin yaradılmasında, məşğulluğunda, azad olunmuş ərazilərdə iqtisadi reinteqrasiyasının mühüm töhfələrindən söhbət açıldı. Təbii ki, kiçik və orta biznes subyektlərinin getdikcə fəaliyyət istiqamətində artımlar müşahidə edilməkdədir ki, İqtisadiyyat Naziri Mikayıl Cabbarov az öncə çıxış etdi və çıxışında bildirdi ki, ölkəmizdə kiçik və orta biznes subyektlərinin rolu artmaqdadır və bu demək olar ki, ölkəmizdə 80%-dən böyük bir hissəni cəlb edir ki, burada onların da rolunun artırılması, eyni zamanda yaşıl iqtisadiyyatda keçidə əsas hədəflərdən biri də onların fəaliyyətinin tənzimlənməsidir və qeyd edim ki, yaşıl iqtisadiyyatda keçidin təmin olunması istiqamətində qaz emisiyalarının azaldılması, tikinti, daşınma, sənaye, energetika, kənd təsərrüfatı kimi sektorlarda kifayət qədər fəaliyyət göstərən KOBlar var ki, bunların stimullaşdırılması hədəf alınmaqdadır. Ümumilikdə qeyd edim ki, konferans öz işini davam etdirir gün ərzində. Məhz konferansda yaşıl iqtisadiyyatın inkişafında rolunun artırılmasında ölkənin hədəfləri, karbon izi indikatorlarının ixracata təsiri və bu səhvkili digər mövzular müzakirə edilmək ilə yanaşı, kadrlardan da gördüyünüz kimi memorandumlar imzalanır və bu da gələcəkdə görülən işlərin sənədi, deyim ki, bir növüdür və daha çevik, eyni zamanda əməli fəaliyyətə keçmək üçün bu imzalanmaların mühüm töhfəsi vardır. Hələlik bizə bu qədər deyirik, buyurun sözü sizə ötürürük. Təşəkkür edirik Röya sizə ən son məlumatlara görə, biz davam edirik. Formula 1 üzrə Azərbaycan Qran Prisi ilə bağlı bugündən paytaxtın bir sıra yollarında avtomobillərin hərəkətinə məhdudiyyət qoyulub. Eyni zamanda bir neçə avtobus marşrutunun hərəkət sxemi dəyişdirilib. Ümumilikdə hansı yollar bağlanıb, hansı avtobus marşrutlarının hərəkət sxemində dəyişiklər edilib? Bu barədə hazırda birbaşa bağlantıda olan əməkdaşımız Vüsal Arifsoy bizə ən son məlumatları çatdıracaq. Buyurun Vüsal, eşidirik sizi. Və
Bəli, paytaxt Bakıda 8-ci dəfə keçiriləcək Formula 1 Azərbaycan Qrapisinə sayılı günlər qalıb. Bununla bağlı işlər tam sürətlə davam edir və bu işlər çərçivəsində bugündən başlayaraq paytaxtın bəzi küçə və prospektlərində artıq avtomobillərin hərəkətinə məhdudiyyət qoyulub. Yəni yollar bağlanıb, elə hazırda olduğumuz Azneft dairəsində də bu məhdudiyyətlər qoyulubdur. Hər gün burada minlərlə avtomobilin bir hərəkət etdiyini gördünüzsə, artıq bu gündən tədbir yekunlaşana qədər buradan avtomobillərin hərəkətinə məhdudiyyətlər qoyulur və eyni zamanda qeyd etdim ki, bəzi avtomobillər avtobus marşrutlarında hərəkətində dəyişikliklər, eyni zamanda məhdudiyyətlər qoyulubdur. Ümumilikdə hansı yollarda hansı tədbirlər görülübdür və nə vaxta qədər davam edəcək? Bu haqda bizə ətraflı məlumatı ilə birbaşa bağlantıda Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin bölmə rəisi Toğrul Nəsirli birbaşa bağlantıda məlumat verəcək. Toğrul bəy, bir daha sizi xoş gördük. Buyurun, ətraflı məlumat sizdən eşidək. Salam, hər vaxtınız xeyir olsun. Bildiyiniz kimi, yarışla əlaqədar olaraq Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin əməkdaşları tərəfindən məhdudiyyət qoyulmuş küçə və prospektlərdə gücləndirilmiş rejimdə xidmət təşkil olunur. Hansı ki, giriş və çıxış nöqtələrində nəqliyyat vasitələrinin alternativ yollara istiqamətləndirilməsi, yana biləcək sıxlığın qarşısının alınması istiqamətində də tədbirlər həyata keçirilir. Giriş nöqtələrindən bağlı mən məlumat verim ki, Salyan şossesindən Neftçilər prospekti və Azneft dairəsi istiqamətinə, Lermontov küçəsindən BMT-nin 50 illik küçəsi və İstiqlaliyyət küçəsi istiqamətində, Səməd Vurğun küçəsindən Üzeyir Hacıbəyli küçəsi və Bülbül prospekti istiqamətində, Bülbül prospektindən Xəqani küçəsi və Neftçilər prospekti istiqamətində, Nizami və Puşkin küçələrinin kəsişməsindən Xəqani küçəsi istiqamətində, çıxış nöqtələrində isə Neftçilər prospektindən Bakı Dəniz Limanı, Port Baku Mall və Crescent Mall istiqamətində, İstiqlaliyyət küçəsindən Azərbaycan prospekti istiqamətində, Neftçilər prospektindən Azneft dairəsi, Dəniz Mall və Salyan şossesi istiqamətində də demək olar ki, hərəkətlə bağlı məhdudiyyətlər var. Lakin əlavə bir məlumat da qeyd edim ki, bu gün və 10 və 11 sentyabr tarixlərində həmin qeyd etdiyim ərazilərdə səhər saat 07:00-dan 09:00-dək, axşam saat isə 18:00-dan 20:00-dək nəqliyyat vasitələrinin hərəkəti sərbəst olacaq. Eləcə də 12 sentyabr tarixində də səhər saat qeyd etdiyim ərazilərdə səhər saat 07:00-dan 09:00-dək, eləcə də axşam saat 20:00-dan 22:00-dək hərəkət sərbəst olacaq. Bir daha yaratdığınız fürsətdən istifadə edərək nəqliyyat vasitələri sahiblərindən xahiş edirik ki, yarışın keçirildiyi müddət ərzində mümkün qədər bu istiqamətlərdə şəxsi mini avtomobillərindən istifadə etməsinlər, ictimai nəqliyyata üstünlük versinlər. Təşəkkür edirik ətraflı məlumatınız üçün. Onu da qeyd edim ki, artıq bu gündən başlayaraq 18 avtobus marşrut xəttinin istiqaməti dəyişdirilib, eyni zamanda E1 nömrəli avtobusun da müvəqqəti hərəkəti dayandırılıb. Mənim bu sırada çatdıracaqlarım bundan ibarət idi. Buyurun, söz yenidən sizlədir. Təşəkkür edirik Vüsal. Ən son məlumatlara görə sizə davam edirik. Yeri gəlmişkən Bakının cənub girişi də bağlanıb. Qaradağ rayonunun Lökbatan dairəsindən mərkəz istiqamətində avtomobillərin hərəkətinə məhdudiyyət tətbiq edilib. Nəqliyyatı intellektual idarə etmə mərkəzindən verilən məlumata görə sözü gedən yol təmir işləri ilə əlaqədar bağlanıb. Yeni tədris ilindən Şuşada 200-ə, Xankəndidə 300-ə yaxın şagird təhsil alacaq. Məktəbə qədər və ümumi təhsil üzrə Dövlət Agentliyindən verilən məlumata görə, sözü gedən şəhərlərlə yanaşı Xocalıda və Kərkicahan qəsəbəsində də yeni məktəblərin açılışı baş tutacaq. Artıq Şuşa və Xankəndidə ümumilikdə 500-ə yaxın şagird məktəblərə qəbul olunub. Ermənistan parlamentinin sədri bəyan edib ki, Ermənistan Dağlıq Qarabağ parlamentlərarası komissiyasının buraxılması lazımdır, çünki artıq ikinci tərəfin səlahiyyəti yoxdur. Alin Simonyan bu barədə parlamentin sessiyası zamanı Hayastan fraksiyasının katibinin 3 illik fasilədən sonra bu komissiyanın iclasını çağırmaq niyyətində olub-olmadığına dair suala cavabında bildirib. Ermənistan parlamentinin sədri onu da deyib ki, artıq Dağlıq Qarabağın vəzifəli şəxsləri, o cümlədən Dağlıq Qarabağın Qarabağın prezidenti termini yoxdur. Ermənistanda əhalinin sayı yaxın 10 ildə 800 min nəfər azalaraq 2,2 milyon nəfər ola bilər. Bu barədə ölkənin hesablama palatası açıqlama yayıb qeyd edib ki, əgər hazırki demoqrafik böhran davam edərsə, yaxın 25 ildə ölkədə erməni qalmayacaq. Belə ki, ötən il 48 min vətəndaş Ermənistanı tərk edib və geri qayıtmayıb. Hesablama palatası ilin sonuna kimi ölkədən gedənlərin sayının artacağını istisna etmir. İşsizliklə bağlı da vəziyyət gərgindir. Ermənistan
Azərbaycanda 1 milyon 150 min insanın sosial qayğıya ehtiyacı var. Onlardan 204 mini işsizdir. 960 min nəfər isə pensiyaçılar, uşaqlar və əlillərdirlər. Ötən gecə Kiyev növbəti dəfə hava hücumuna məruz qalıb. Şəhər hərbi administrasiyasına yaydığı məlumata görə Rusiya tərəfinin atdığı şahid tipli pilotsuz uçuş aparatlarının hamısı vurulub. Qeyd olunur ki, dronlar Kursk vilayətindən buraxılıb. Bu, sentyabrın əvvəlindən Kiyevə 5-ci hava hücumudur. Dron hücumu nəticəsində dağıntılar qeydə alınmayıb. İsrail Suriyanı bombalayıb, hava hücumuna ölkənin Həma əyaləti məruz qalıb. Əl-Cəzirə telekanalının məlumatına görə, İsrail təyyarələri Livanın hava məkanından və Aralıq dənizindən Suriyanın mərkəzinə raket zərbələri endirib. Hücum nəticəsində azı 14 nəfər həlak olub, 43 nəfərin isə yaralandığı bildirilir. Quru obyektlərinə ümumilikdə 15 hava zərbəsi endirilib. Əsas hədəf hərbi sənaye müəssisələri və sursat anbarları olub. Qəzzada Həmas girovluğunda saxlanılan İsraillərin geri qaytarılması tələbi ilə İsraildə aksiyalar səngimir. Ötən həftə 6 girovun öldüyü açıqlanandan sonra etirazlar daha da şiddətlənib. Təl-Əvivdə keçirilən nümayişdə minlərlə İsrailli girovların azad edilməsi üçün hökumətdən Həmasla razılıq əldə olunmasını tələb edib. Onlar etiraz əlaməti olaraq şəhərdə əsas yollardan birini bağlayıblar. Etirazçılar hökuməti doğru qərar qəbul etməyə çağırıblar. Nigeriyada ağır yol nəqliyyat hadisəsi baş verib. Niger ştatında yanacaq daşıyan avtomobil içərisində sərnişinləri və malqaranın olduğu yük maşınına çırpılıb. Toqquşmadan sonra nəqliyyat vasitələri alışıb. Qəza nəticəsində 50-yə yaxın insan həlak olub. Vyetnamın şimal hissəsini cənginə alan güclü Yagi qasırğasının törətdiyi fəsadlar nəticəsində 24 nəfər ölüb, 290 nəfər müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Bu barədə Vyetnamın Kənd Təsarifatı və Kənd İnkişafı Nazirliyi açıqlama yayıb, son 30 ilin ən güclü qasırğası olan Yaginin gətirdiyi külək və şiddətli yağış infrastruktura xeyli ziyan vurub. Qasırğa 121 min hektar əkin sahəsində bitkiləri, 5 min hektar sahədə meyvə ağaclarını məhv edib, 3 milyon istehlakçının elektrik təchizatında fasilələr yaranıb. Məşhur turizm məkanı olan Halong buxtasında 20 qayıq batıb, bir neçə hava limanında isə ümumilikdə 400 reys ləğv edilib. Sinoptiklər Azərbaycanda küləkli hava ilə bağlı sarı xəbərdarlıq elan edib. Sabah ölkə ərazisində geomaqnit qasırğası da gözlənilir. Milli Hidrometeorologiya Xidməti bu barədə məlumat yayıb. Bildirilib ki, bəzi bölgələrdə güclü külək əsəcək. Bugün ərzində eləcə də sabah Xaçmaz, Şabran, Siyəzən, Xızı, Qobustanda şərq küləyi güclənəcək. Xaricdə yaşayan azərbaycanlı alimlər paytaxt Bakıya toplaşıb, elm adamlarının 3 gün davam edəcəyi forumunda hansı məsələlər müzakirə olunur? Hazırda əməkdaşımız Vüsalə Məmmədzadə alimlərin forumundadır. Təfərrüatları elə ondan eşidəcəyik. Buyurun, Vüsalə, eşidirik sizi. Bəli, Diasporla İş üzrə Dövlət Komitəsinin, Elm və Təhsil Nazirliyinin dəstəyi ilə və Dünya Azərbaycanlı Alimlərinin Dərnəyinin təşkilatçılığı ilə Azərbaycanda ilk dəfə olaraq xaricdə yaşayan azərbaycanlı alimlərin forumu keçirilir. 3 gün davam edəcək forumda 23 ölkədən olan 80 azərbaycanlı alim iştirak edir və bununla yanaşı ümumilikdə isə bu tədbirdə 200-ə yaxın elm xadiminin iştirak edir. Qeyd etmək istəyirəm ki, forumun məqsədi məhz dünyada yaşayan alimləri bir araya gətirmək və yerli alimlərlə görüşdürmək və bilik və bacarıqlarını, təcrübələrini mübadilə etmək və bununla yanaşı dünya elm xadimlərinin şəbəkələşməsinə töhfə verməkdir. Və bu məqam üçün qeyd etmək istəyirəm ki, artıq forum bir neçə dəqiqədə başlayıb və açılış nitqləri oldu. Açılış nitqindən sonra isə məhz cənab prezident İlham Əliyevin forum iştirakçılarına təbrik məktubu ünvanlandı və təbrik məktubunda xüsusilə qeyd olundu ki, məhz bu
həmin forum çərçivəsində dünyada yaşayan Azərbaycanlı alimlər məhz işğaldan azad olunmuş torpaqlarımızda yenidən qurulmasında, bərpa olunmasında xüsusilə iştirak edəcəklər və bu forum çərçivəsində qeyd etmək istəyirəm ki, dünyada yaşayan Azərbaycanlı alimlərimiz həmçinin də Şuşada və Xankəndidə olacaq və Qarabağ Universitetində olacaq ki, hansı ki orada da müəllimlər heyəti ilə görüşəcək və fikir mübadilələrini, biliklərini, təcrübələrini bölüşəcəkdir və bütün bunlar haqqında istəyirəm isə 3 gün davam edəcək forum haqqında məhz bizimlə həm söhbət olsun Diaspora İş üzrə Dövlət Komitəsinin şöbə müdiri Vəsilə Vahid qızı. Xoş gördük. Diasporla İş üzrə Dövlət Komitəsi artıq bir neçə ildir ki, müxtəlif ölkələrdə bu cür ixtisaslaşmış forumlar keçirilir. Dövlət başçısının tapşırığı ilə bütün bunlar Azərbaycanlıların, xaricdə yaşayan Azərbaycanlıların şəbəkələşməsinə, təşkilatlanmasına hesablanmış addımlardır. İndiyə qədər xarici ölkələrdə həkimlərin forumları keçirilib, mühəndislərin forumları keçirilib, xaricdə yaşayan Azərbaycanlı tələbələrin forumları keçirilib, eyni zamanda alimlərin forumuna İstanbulda hazırlıq görüşü keçirilmişdi. Alimlərin forumu xaricdə yaşayan Azərbaycanlı alimlərin forumu ilk dəfədir ki, Azərbaycanda keçirilir. Gördüyünüz kimi məqsəd nədir? Məqsəd daha çox əlaqənin qurulması, şəbəkələşmə, Azərbaycana töhfə vermə və ümumiyyətlə dünyaya töhfə vermə. Xaricdə yaşayan Azərbaycanlı alimlərin forumu qeyd etdiyiniz kimi 3 gün davam edəcək. Azərbaycanda müzakirələr aparılacaq. Gördüyünüz kimi burada Azərbaycandan alimlər iştirak edir, akademiklər iştirak edir. Eyni zamanda Azərbaycanın nüfuzlu universitetlərinin rektorları iştirak edir. 2 gün müzakirələr aparılacaq, fikir mübadiləsi aparılacaq və Qarabağa səfər olacaq. Qarabağa səfər xaricdə yaşayan Azərbaycanlı alimlərin potensialının həm də Qarabağın inkişafına sərf olunması ilə bağlıdır. Bizə dəfələrlə alimlər müraciət ediblər, dünyanın nüfuzlu universitetlərində çalışan alimlər müraciət ediblər ki, biz Qarabağ Universitetinə öz töhfəmizi verək. Bu barədə müraciətləri olub. Onların eyni zamanda bilirsiniz ki, Şuşada Dünya Azərbaycanlılarının 5-ci zəfər qurultayı keçirilmişdi. Həmin qurultayda da xaricdə yaşayan Azərbaycanlıların potensialının Qarabağa cəlb olunması ilə bağlı xüsusi panel olmuşdu. Yəni burada məqsəd həm xaricdə yaşayan alimlərin şəbəkələşməsidir, dünya elminə verəcəyi töhfələrdir, Azərbaycanın inkişafına verəcəyi töhfələrdir, eyni zamanda xüsusilə Qarabağın inkişafına verəcəyi töhfələrdir. Dediyim kimi, ixtisaslaşmış forumlarda məhz bu işə xidmət edir. Çox sağ olun, Vəsilə xanım. Ətraflı məlumata görə forum davam edir və yeni başlayıb qeyd etdiyim kimi və müzakirələr də gün ərzində davam edəcək. Hələ ki, bizim çatdıracağımız bu qədər söz sizləri. Təşəkkür edirik Vüsalə sizə ən son məlumatlara görə. Hələlik bizdən bu qədər əziz tamaşaçılar, ATV xəbəri izləməyə davam edin. Sağ olun, salamat qalın.